Formula 1 Azərbaycan Grand Prix'sinin uniforma ve akreditasiya mərkəzi fəaliyyətə başlayıb. Artıq yarışın keçirilməsində rolu olan könüllülər, marşallar, təhlükəsizlik əməkdaşları və podratçı şirkətlərin nümayəndələri mərkəzə gələrək akreditasiya kartlarını, həmçinin uniformalarını əldə edə biləcəklər. 100-dən artıq könüllünün qatıldığı mərkəz iyunun 12-sindən fəaliyyət göstərəcək. Mərkəzdə 100-dən çox könüllü fəaliyyət göstərir. Biz onların əməyini, dəstəyini çox yüksək qiymətləndiririk. Həmişə bizimlədilər, bizə dəstək göstərirlər. Biz minlərlə könüllü hər il cəlb edirik. Amma bizim strateji məqsədimiz gənclərin inkişafıdır. Fiziki məhdudiyyətli gənclər bizə qoşulmağa həvəslidirlər, qoşulurlar. Bizim şirkət tərəfindən onlar üçün bütün şəraitlər yaradılıb ki, onlar sərbəst öz işlərinə davam edə bilsinlər. Hal-hazırda biz formaların təhvil verilməsi ilə, paylanması ilə məşğuluq. Biz formanı götürmüş şəxsi qeydiyyata salıb, sistemdə onun düzgünlüyünü yoxladıqdan sonra gülərizdə yola sarıq. Bu ilki yarışın 2 illik fasilədən sonra tamaşaçıların iştirakı ilə keçirilməsi könüllülərin sayına da ciddi təsir göstərib. Belə ki, 8000-dən çox namizəd qeydiyyat üçün müraciət edib. Onlardan 1500 nəfəri yarışların təşkilinə qatılmaq fürsəti əldə edib.